Qəbul olunan kəndlərindəndir. Uşaqlar, mənim özüm də Çərçivi olan kəndindənəm. Bildiyiniz kimi, şəhər uyğunluğu dünyada tanınan kollektivdir. Biz də istəyirik ki, bu ənənə davam edəsin. Demək, şəhərdə üç yağlı kollektivi fəaliyyətlərdir. İncilər yağlı qrupu, şəhər uşaq yağlı ansamblı və yaşlılardan ibarət nurani yallı qrupu fəaliyyətlərdir. Məqsədimiz budur ki, biz bu şəhərin yallısını yaşadaq.